İyul ayının 31-i və avqust ayının 1-i dünya müsəlmanlarının ən şərafətli bayramlarına olan mübarək Qurban bayramıdır. Qafqaz Müsəlmanlar İdarəsinin bölgə qazısı Rauf Sərdarov bu bayramın əhəmiyyəti haqqında televiziyamıza müsahibə verib. Qurbanlığın ən kamil zirvə nöqtəsi Qur'an-ı Kerim bizə çatdırır ki, İbrahim əleyhissalamla oğlu İsmailin hadisəsini bizə çatdırır və İbrahim əleyhissalam oğlu İsmaili qurbangaha apardıqdan sonra Allahın əmri ilə o qurbanın əvəzinə bir qoç qurbanı göndərir. Bu da Allahın biz insanlar olan bir rəhmətidir, bir nemətidir, bir bərəkətidir. Və ondan sonra da insanlar bugün də İslamımızda hər il Zilhiccə ayında, yəni bu ayda Zilhiccə ayının 10-unda insanlar qurbanlarını kəsirlər. Məkkədə olan həcc ziyarətində olanlar orada kəsirlər. Burada olanlar isə burada qurbanlarını kəsirlər. Bir daha deyirəm ki, həcdə Haca gedən insanlara qurban vacib olar, amma burada yaşayan insanlara isə müstəhəbdir ki, bəyənilir ki, çox gözəl bir əməldir ki, insan qurban kəssin. Qurban kəsən insan kəsdiyi qurbanın ilk damla qanı yerə düşdükdə Allah Taala onun bütün günahlarını bağışlayar. Yəni haqqun nasdan başqa bütün günahlarını bağışlayar. Hədislərdə buyurulub ki, hər kəs qurban kəsərsə, kəsdiyi qurbanın tüklərinin sayı qədər Allah Taala o insanın günahlarını bağışlayar. Qurban kəsmək, yəni qurbanlıq bu bayram həm də ki vəhdət, birlik bayramıdır, yardımlaşma bayramıdır və Allah üçün kəsilən qurban ən gözəl şəkildə olmalıdır, sağlam olmalıdır, kök olmalıdır, naqis olmamalıdır, yəni onun hər hansı bir əza üzvündə. Yəni bu işlərə insan diqqət eləməlidir. Bu illəri digər illərdən fərqli olaraq məscidlərdə bayram namazı qılınmayacaq, bayram namazı evlərdə qılınacaq və xahiş olunur ki, insanlardan, inanclı insanlardan, namaz qılan insanlardan ki, onlar həmən günü qusul edərlər, dəstəmaz alarlar. Yəni gün çıxandan zöhr azanına kimi müstəhəbdir ki, bəyənilir ki, insan bayram namazı qılınsın. Allah Taala bütün kəsilən qurbanları qəbul eləsin. Allah Taala bayramlarımızı mübarək eləsin. Qurban bayramımız mübarək olsun.